Ay Metiş, sənə qurban olum kızım, bir sakit ol da. Mənə bax Metiş. Alan istəyirəm. Metiş qurban olum, sakit ol Metiş. Heç nə işitmək istəmirəm. Metiş sənə qurban. Metiş qurban. Sakit ol Metiş, qurban olaram sənə Metiş. Metanes. Kızım mənə bax. Hakif. Metiş. Şah qalaca varla. Başqa söhbətdə olmasın. Necə? Necə yəni? Şah orada qalacaq. Ha? Səni də yoldan çıxartdılar. Səni də aldatdılar. O sənin uşağın deyil, Hakif. Sən öz balandan necə imtina eləyə bilərsən? Səsini deyə sağ aşağı, nə olur sən? Burada nə var ki? Alt belə bir adamlar var ki, uşağı verirlər qardaşına, bacısına, burada nə var? Bu mənim kimdir? Mətiş, ilk uşağım da mənim. Heç kəsə də ilk babasını başqasına vermir. Mətiş, başıma dönüm. Bütün gün olsa da uşağın yanında sanda da sənə qurban sen olaram. Sən bir dəqiqə qarışma, mən bir dəqiqə deyəm. Aydız, bildim də ilk gündür. Yəni yerdə deyil ki, Mətiş, bacım ne? Bacım, başı üstüm. O ne bindir de? Ben istedim uşağım həmişə yanımda olsun, burada. Benim yanımda olsun istedim. Həmişə benim yanımda yatsın. Ben... Git cehennem olunda qal oldu. Başı üstüm, ben bindim ne oynam. Makif. Sen sakit ana. Gel beraber sen. Gözüm asmayayım ki sen için. Git. Hiç telefonu da gözlüyordum senle. Səndən bunu gözləyirdim. Birinci dəfə deyil ki, məni belə pis vəziyyətdə qoyasan. O sənə, kişi sənsən, atasan sən. Mənə yaxın gəlmə. Özüm gedib getirmirəm. Heç sənə mənə ala bilməz. Özüm gedirəm. Özüm gedirəm. Ayıb başlıyorsun. Hakim vurma Heşiz bana benimden alabilmez. Heşiz bana benimden alabilmez. Allah'ım olsun dünyanı dağlarım. Heşiz bana benimden alabilmez. Ay ama bu ne hayatı ben yaşayacağım. Ay ama bu ne tarihi ben yaşayacağım. Sen halimden alabilmez. Hiç kes. Hiç kes.